Salam əziz izləyicilər, bugün biz sizə badımcandan ləzzətli bir yemək hazırlayacağıq. Bunun üçün bizə badımcan, mayonez, xırda doğranmış qoz və qızartmağa zeytun yağı lazımdır. Biz bir badımcan götürmüşük, siz istəsiniz neçə dənə götürə bilərsiniz. Və biz bu badımcanları doğramışıq, duzlamışıq və tavada qızardırıq. Zeytun yağında qızardırıq. Badımcanlarımız qızarır. Biz onları mətbəx salfetinin üzərinə yığırıq. Badımcanların yağı çəkildikdən sonra biz onları bir qaba yığırıq və daha sonra mayonez vururuq. Üzərinə mayonez çəkirik. Mayonezi çəkdikdən sonra bura xırda doğranmış qoz götürmüşük. Onu səpirik. Mayonezin üzərinə qozları səpirik. Badımcanları pururuq. Badımcanlarımız hazırdır. Həm asandır, həm görünüşü qəşəngdir, həm də dadı ləzzətlidir. Biz kartofla verdik süfrəyə. Siz də hazırlayın. Nuş olsun. Kanalıma abunə olub, like etməyi unutmayın. Sağ olun.